Qızlar, çoxdan da gül almaq istəyirəm. İndi istəyirəm ki, bu güllərdən alım. Baxın, hansı daha gözəldir. Bu gülləri aldım qızlar oradan. Buna deyirlər daş qızıl gülü, elə dedilər mənə, daha bilmirəm. Əsl adını bilən varsa yazın. Bu da ki, gerandir. Bunu da bilmirəm. Azərbaycan dilində bu adını, rus dilində gerandir. Bundan məndə var, balkonda görmüşsünüz, göstərmişəm vloglarda. Bu rəngi yox idi, bu biraz tündür. Bundan da aldım. Bunun nəyə xoşuma gəlir? Qış, yay həmişə gül açır. Çox super güldür. Beləliklə 2 gül aldım. Biri 5 manataydı qızlar. Ümid edirəm ki, bir şeylərim bunları xarab etməyəcəyim. Geçen dəfə demişdim ki, az ondan biraz maskalar qalıb. Onlar da gəldi artıq. Bunlar başqa firmadır biraz. Koreyski kosmetikadır. Hərəsindən burada bundan 3 dənədir qızlar. Bundan 1 dənədir. Bundan geçen dəfə olanlandı bu da. 2 dənə bu. Bu qara. Burada o şey mən belə baxıram ki, bəzilərindən 2 dənədir. Bu avokadodur. Bu ilbizli. Bu 1 dənədir. Çox həyif. Uğuldan. Kömürlü maskadır bu. Bu isə bu da elə deyəsən elə doğru. Bu da kömürlüdür, amma görürsünüz fərqli qoyublar. Sonra bu nədir? Bu çayna derivadır. Bu vitamin C'dir. Bundan o birisində də var idi. Xiyar. Bundan o birisində də var idi. Və 3 dənə də bundan var. Bu nədirsə də heç bilmirəm. Üstündə də heç bir bizim dildə bir şey yazılmayıb ki, oxuyaq. Burada yazılıb ağardır. Nəsə bunların qoymağından xoşum gəlmədi. Bəzilərinə 1 dənədir, bəzilərinə 3 dənədir. 2-2 olsaydı daha yaxşı olardı məncə. Yaxşı bölüşdürə bilərdik ki. O şimdi belə bu da qızlar. Cəmi neçə dənədir? 15 məncə. 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14. Bunun neçəydi bu? 7 məncə. Hardasa 7 manatdır. 14 dənə maska. Məncə çox gözəl qiymətə gəlir. Herkesi salamlayıram qızlar və bugün evin bütün hər yerini yığışdırmışam. Xəbəriniz var yəqin. Mənim vloglarıma baxırsınızsa, burada isə bir dənə məndə kuxna qalmışdı. Kuxnadan çox böyükdür. Əslində hər həftə bir dəfə silirəm hər yeri ki, çox çirklənməsin. Amma düzünü deyim ki, ən yuxarıdakı hissəni həftədə bir dəfə silə bilmərəm. Çünki ora hər dəfə qalxmaq lazımdır. Biləkənlə. Buraları isə və aşağılarını həftədə bir dəfə silirəm. Çünki stulla çatmaq olur. Və indi bugün istəyirəm burada generalini bir dənə yığışdırım. Çıxım oraları silim, üstünü silim və şkafların içində silim. İndi bilmirəm bugün nə qədər çatdıracağım. Biraz nə qədər çatdırsam eləyim. Çatdırmasam biraz sabahdır eləyəcəm və axır ki buranı inşallah bitirəcəm. Hələ məndə burada pərdələr də var, pəncərə də var. Ona görə iş çoxdur. Dol da var, dolun ayaqları, hər yerini silməliyəm, təmizləməliyəm, tam ürəyim rahat olsun. Yığışdırmaq ən üst hissəsindən başladım və həmişəki kimi Faberlikdən olan Clean Kitchen vasitəsilə sildim. Çox xoşuma gəlir. Bir dəfə silirsən, nə basmırsan, nə bir şey, bütün hər şeyi silib aparır. Amma sizə deyim ki, 1 ildir ki, burana mən silməmişəm, yalan nə deyim. Və siləndə də gördüm ki, heç bir o qədər nə toz, nə yağ burada yoxdur. Çox hündürdür deyənə bura yağ çatmır. Əvvəllər bilmirəm sizdə necə idi, mənim kuxnam üstü açıq idi və onda həmişə orada yağ yığılırdı, yağ toz qarışırdı və olurdu çox pis. Amma hal-hazırda kuxnanı belə yığdırmışam deyənə bir il ərzində olsa da qızlar üstündə o qədər toz yox idi, yağdan da heç danışmıram, yağ ümumiyyətlə yox idi. Buranı demişdim qızlar, sizlə yığışdıracağım. İndi istəyirəm çıxardım, harda nəsə qalıbsa onları saxlayayım, amma boş konteynerləri yuyum, şkafın içini yuyum. Bu şkafın ən yuxarısında mənim şam qablarım var, qənd qablarım var, varini qabları, belə bir şeylər var.
Ən aşağısında isə çaşkalardır, gündəlik istifadə olunan çaşkalardır və ortada da hər şey qarışmışdır. Vaxt getdikcə əvvəl səliqə ilə qoysaq da sonra tələsəndə nəyisə harası dəyişirik, yerini ola bilər ki, səhv salırıq. Ona görə biraz qarışıqlıq olmuşdu. Buranı da təmizlədim, bitirdim. İndi bu qabları istəyirəm yuyum, buradan götürüm. Sonra davam edeyim. Нет. Доктор хороший человек, он помогает людям. Доктор хороший человек, он помогает людям. А это все, это убить, и он будет больно, и он станет. Будка, тебе это семья. А где моя а где моя маска? Что мне сейчас надо быть, а ты что говоришь? Yuxarıları yığışdıranda 2 dənə belə qab çıxartdım. Birini istəyirəm mətbəx otağına qoyum. Baxın bunu hal-hazırda yuduğumu və birini də istəyirəm qonaq otağına qoyum. Çox xoşlayıram ki, üstü bağlı qablar olanda, çünki evdə pişiklər var. Ümumiyyətlə də tozlana bilər. Nəsə onun içində qalanda qapağını bağlayanda daha səliqəli olur. Ona görə bu ikisini çıxartdım ki, hərəsini bir yerə qoyum və içinə istədiyim şeyləri qoyum. İndi isə yığışdırmağa davam edirəm və buradakı şkafda olan bəzi şeylərin yerini dəyişmək istəyirəm. Bəzi şeyləri buradan çıxartmaq istəyirəm. Yuxarı ən üst hissədəkiləri saxlayacağam, amma aşağıdakiləri, ortadakı, belə deyim, şkafdakilərinin yarısını çıxardacağam, yarısını da yerini dəyişəcəm. Beləliklə üst şkafları bitirdim. İndi buranı istəyirəm bitirim, sonra da aşağı keçim. Bunu isə mətbəxdə qoymaq istəyirəm. Evdə pişiklər olduğundan qapaqlı şeyləri çox xoşlayıram ki, toz olmasın, tük olmasın. Onun qapağını biraz uşaqlar çatlatdırdılar, amma yenə də atmıram. Bunu da mətbəxdə qoyacağam. Bunu istəyirəm. Bu ədviyyatı az qalıb burada. İstəyirəm bura yığım balaca bankaya. Bunlar hamısı kofe qabından qalıb məndə. Saxlayıram, hamısı ədviyyatlarım bunlardadır. Bunları da yudum təmizlədim. Birinə istəyirəm burnum.
Töküm. Birinə də qara çay. Biz həmişə betdə çay istifadə edirik. Ən xoşumuza gələn bu isə Lənkəran çayı yazılmışdı. Marketlərdə almışdım. O qədər yaxşı getmir hələ. Arada qarışdırıb dəmləyirəm və istəyirəm burada saxlayım hələlik. Oy, dağıtdım. Bunu da dəmləyərəm. Biraz açıq qalsın. Bunu bir dəfə dəmləyəcəm, bitəcək. Bir də demək istəyirəm ki, qızlar, əsl Lənkəran çayını Lənkərandan almışdıq. Çox dadlıydı. Bu yəqin ki, bilmirəm, bəlkə başqa sortdur, bəlkə də tam Lənkəran çayı deyil. O qədər yaxşı getmədi. Mən isə günorta üçün bu yığışdıra bir dənə makaron bişirəcəm. Toyuq döşəti ilə uşaqlarım. İndi buranı da istəyirəm dəmeslə sileyim. Kızlar, keçən bloglarımın birində demişdim ki, burada həmişə bu su qalır, çünki mənim pişiyim buradan gəlib su içir. Kızlar, artıq axşamdır. Daha doğrusu saat indi uje 8-dir. Mən belə işdən gedib gələnəcən və kızlar, mən yolda gələndə mağazinlərə də getdim və biraz gecikdim. Belə bir şey aldım, 1 manata 2 metr yarım şkafların içinə qoymaq. Fikirləşdim ki, bəlkə aşağıdakı şkafı eləyəndə bunu sərərəm ora. Выйдите отсюда на секунду. Sonra belə bir padnos kimi aldım. Şkafın içinə qoyacağım əslində bunu. Bəzi şeylər qoyub üstünə ki, tez belə çıxardıb qoymaq olsun. Sonra belə tarelkalardan 5 dənə aldım. Hərəmizə bir dənə. Diğerisi niye 6 dənə almadım? Nə bilim, bir dənə əslində belə tarelka məndə evdə var idi, amma rəngi biraz başqa idi. Ondan tapmaq istəyirdim, yox idi, ona görə bundan aldım 5 dənə, hələ özünüz üçün, ailə üzvləri üçün, ona görə 5 dənə aldım. Və qızlar, bunları Novruz bayramı üçün satırlar, xonça düzəltmək üçün. Belə taxtalardan, nədənsə belə düzəldirlər, padnos kimi, xonça kimi. Amma mən bunu başqa bir fikir ilə almışam. Mən bunu almışam ki, öz işimdə bunu işlədəcəm. İşimdə bunun üstünə uşaqlara deyəcəm ki, ot yeyən heyvanları bura yığın. Və uşaqlar başa düşəcək ki, hansı heyvanlar ot yeyirlər. O göstərdiyim aldıqlarım hərəsi 1 manataydı. Hamısı 1 manataydı. Bu isə mənim sevimli evimiz mağazininə getmişəm və burada 30 manat 56 qəpik saxlamışam qızlar. Çünki ev üçün təmizlik vasitələri almışam. Baxın, bu salfetkalar tezə çıxıb 2 manat yarımdır ev üçün. O Sleepy başqa bir salfetlərə oxşayır, amma tezə gəlib deyən ki,
2 manat yarımadır və Purafino'dur deyəsən, səhv eləmirəmsə adı. Sonra qubqalarım bitmişdi, qubqalar aldım. Əlcəklərim bitmişdi. Burada ancaq qara rəngli, keçən dəfə də qara almışdım, yenə də aldım. Diş fırçası aldım, yenə də Colgate. Sonra çox xoşlayıram belə 72% sabun hər şeyə yaxşı gedir və onları adətən daha yer siləndə onu əlavə edirəm. Bu isə stretch paketdir. Burada isə Emil üçün təzə poyezd almışıq, onun səsidir. Belə bir əl kremi var idi, orada aldım. Bilmirəm, bir dəfə almışam. Sonra yenə həmişəki kimi bu kapsulalardan aldım. Paltar yumaq üçün 61 ədəd. Burada mənim qızım yenə gəldi ki, baxsın ki, nə var, nə yox. Хорошо, подожди. Bir də ki, belə yağlı bişirmə kağızı aldım. 8 metr. Belə. Qiymətlərini qızlar bilmək istəyirsinizsə, baxın burada yazılırmı? Deməli, Colgate pastası 1.50, qubqa 1.30. Aha, Purafino artıq 2.50 deyilmiş. 2.99 imiş. Amma keçən dəfə alanda qızlar 2.50 idi. Kapsula paraşok 8.99'dur. Keçən dəfə bu da biraz ucuz idi bundan. 72% 1.89'adır. Əl kremi 90 qəpik, streç 3.50'yə, yağlı kağız 2.50'yə. Bir də əlcəklər 6.99'a. Ha. Bu da mütləq və mütləq sizə öz poyezini göstərmək istəyir. Amma sakit dur deyəndə dayanmaq istəmir. Amma poyezini göstərmək istəyir. Bunu niyə almışamsa buna qızlar? Çünki oğluşum mənə yaxşı qulaq asmışdı. Bütün mən dediklərimi eləmişdi ona görə. Ha, göstər. Папочка, я хочу показать. Покажи. Папочка, я хочу показать на камере, что как двери открывают. Покажи. Aha, qapıları necə açılıb bağlanır göstərmək istəyir sizə. Malades. Aha, bu da basanda belə səslər çıxır. Əsl vağzalda hiss eləmək olur özümüzü. Və Walmartdan nələr almışam? Walmartdan 2 dənə çəkim var. Çünki unutmuşdum konfetləri almağı, bir də qayıtdım konfetləri aldım. Deməli burada nə almışam? Haribo konfetlərini, uşaqlar istəmişdi bunu. Ona görə bu dəfə icazə verdim ki, alsınlar özlərinə, bundan da yesinlər, bayramdır. Qoy bayram bu əhval onlarda da olsun. Belə mimişkalar almışam onlara. Sonra bu çek kakras konfetlər çəkidi. Konfetlərə 3 cür konfetə ya da 4, 12 manat 10 qəpik pul xərclədim. Yox, səhv eləyirəm qızlar, 9 manat 50 qəpik pul xərclədim və 2 manat 78 qəpikli soğuran konfet aldım. Bundan birinci dəfə aldım qızlar, amma çox dadlıdır, içində xurmadır, xurmalıdır, xurma və şokolad. Bir də bu marmeladkaları aldım. Sonra deməli nə almışam? Yumurta almışam. Yumurta həmişə bizdə tez qutarır deyənə. Belə quru xurma aldım. Çox xoşlayırıq bu quru xurmanı. Hər dəfə deyirəm ki, xurma sezonunda özüm qurudaram, amma unuduram. Belə qarğıdalı aldıq. Belə adi xurma aldım çayla içməyə. Xoşlayıram bu xurmanı da. Ümumiyyətlə bizdə quru meyvələr daha yaxşı gedir. Ədviyyat almışdım. Qara kişmiş aldım. Sarı kişmiş aldım. Tvorog aldım 3 dənə. Milla firmasının. Sonra nə aldım? Belə bir Belarus Holland pendiri aldım. Belarus südünü aldım. Süd də bizdə mütləq olmalıdır. Çünki Emil axşamlar yatmamış mütləq və mütləq süd içməlidir. Quru qaysı aldım, bulgur aldım. Çoxdan da bizdə bulgur yox idi, istədim aldım. Ketçup. Emir axırıncı vaxtlar mütləq və mütləq makarondur, aşdı, hər şey ketçupla. Mayam qutarmışdı, quru maya aldım. Sonra küncüt aldım. İndi salatlar sezonu başlayacaq və küncütü hər bir salata qatacağam. Və belə qara istiot aldım. Kələm salatı üçün, bir də kabaçok, brokoli, bir də burada aldım yeni səməni, çünki əvvəlki səmənim xarab oldu artıq qızlar. Bu aldığım konfetlərdən, quru meyvələrdən bu qabın içini belə doldurdum. Bu mətbəx üçün oldu. İndi isə göstərəcəm ki, evdəki zaldakini necə doldurmuşamsa. Bu da qonaq otağındakidir qızlar. Bunun qabları biraz böyük olduğundan 3 dənə olsa da belə, amma böyük olduğundan quru meyvələri bir adyala qoydum. Bütün konfetləri bir yerə qoydum və burada yer qaldı. Orada fındıqlar, qızardılmış fındıqlardan qalmışdı. Onları əlavə elədim. Bu da mənim gülüm.
Artıq səhərsi gündür qızlar və alt hissəsi, mətbəx mebelinin alt hissəsi qalmışdı və indi istəyirəm oranı da yığışdırım. Ümumi 2 gün ərzində 4 saat vaxt xərcləmişəm ki, bu mətbəximi səliqəyə salım. Və indi bundan sonra hər həftə həmişə elədiyim kimi sadəcə olaraq bu səliqəni, bu təmizliyi saxlayıb qoruyacağam. Ümumiyyətlə hər həftə sonu məndə belə bir xəsiyyət var ki, dediyim kimi videonun əvvəlində də qeyd etmişdim ki, həmişə içini də gördüyüm nəsə götürəndə belə görsəm ki, içində harasa çirklənib tez onları silirəm. Yemək bişirsəm də, tələssəm də mütləq bunu eləməliyəm. Bunu özümə bir vərdişə artıq çevirmişəm. Ona görə də kuxnam daha səliqəli qalır və ildə bir dəfə belə olsa da tam hər yeri yığışdırsam da kuxnam həmişə səliqəli olur və hər belə deyim də tez-tez yığışdırmağa ehtiyac qalmır. Və qızlar, evdə mənim ən zəif yaralı 3 yerim var, belə deyim. Bu biri zibil qabının yanıdır, biri də 3 deyəndə ki, bizdə hamam tualet birlikdə olduğu üçün 2 deyə bilərəm, amma belə ayrılıqda olanda 3 yeridir bu. Deməli, hamam tualet, bir də bu zibil qabının yanı. Mütləq və mütləq mən hesab edirəm ki, təmizlik evdə bundan başlayır və məndə həmişə bu ara, bu qapı, bu zibil qabı özü mütləq və mütləq həmişə təmiz olmalıdır. Hər zibili götürəndə onun içini silirəm, təmizləyirəm, su orada olmamalıdır, zibil isi gəlməməlidir, qapıda tərtəmiz olmalıdır, çay ləkəsi, nə bilim, zibil ləkəsi heç vaxt olmamalıdır. Və indi də bu axırıncı son həftəni həm o biri otaqları generalini eləyirdim deyən, həm də bişinti oldu, o oldu, bu oldu. Biraz buranı boş buraxdım və qızlar gördüm ki, çox pis oldu buralar və indi tərtəmiz buranı silirəm və dediyim kimi qoruyub saxlamaq üçün bu təmizliyi. Zibil qabını yerindən də çıxartdım ki, tam bu qapını təmiz silə bilim və gördüm ki, bu aşağıdakı zibil qabı qurulan dəmirin biri paslanıb, yəqin ki, bunu da dəyişmək lazım olacaq. Belə qalan şeylər, hər şey yaxşıdır. Mənim artıq mətbəximin 4 ili olacaq, daha doğrusu oldu və nə yaxşı ki, hələ ki, hər şey tərtəmiz və təzə qalıb. Sadəcə olaraq bu sildiyim qapını Emil evdə velosiped sürür deyənə biraz bura cızılıb, amma belə qalan yerlər, hər şey yaxşıdır. Bir də qızlar, çox vaxtı nə edirəm? Zibil qabına su dağılmasın deyənə 3-4 dənə kulok birdən taxıram. Bu həm su tökülməsin deyənə rahatdır, həm də ki, birini götürüb belə zibili atmağa getsəniz, orada hazır ikincisi var. Artıq keçdim növbəti şkafa və burada qazanlar da, tavalar da və bura o qədər çirkli deyil. O dünən aldığım 1 manatlıqdan süfrə kimisini istirdim, bura sərim. Sonra düşündüm ki, hər dəfə bunları buradan götürüb qoymağa çətinlik olacaq. O da altında olaraq belə nəyisə çəkib götürmək istəyəndə gələcək. Ona görə bura sərmədim, amma tavalarını kəsdim, tavaların içinə, hərəsinin içinə qoydum. Çünki tavalar bir-birinə zədələməsin dedim. Düzdür, bu vaxtacan eləməmişdim, amma çoxdan istirdim belə eləyim və indi bu işi gördüm və çox gözəl, yumuşaq tavaları bir-birinin üstünə qoymaq olur və bir-birini zədələmir. Və keçirəm növbəti şkafıma. Bircə qaşıqlar olan yeri bu dəfə silməyəcəm, çünki tezliklə bunu etmişdim. Ora vaxt ayırmadım, amma qaşıqlar olanın altındakı bu siyirmədə nələr baş verirdisə görürsünüz və buranı istəyirəm yığışdırım. Burada belə deyim də, harda, xırda kuxnaya aid nələr varsa hər şey buradadır və buranı çoxdan da yığışdırmamışdım. Ona görə içi bugündədir. İndi buranın hamısını yığışdırıram və yerinə qoyuram. Burada belə qaşıqlar üçün olan plasmas qab qoymuşam, amma içinə mənə hər vaxt lazım olmayan bir şeylər qoymuşam. Sushi balıçkaları soruşarsınız ki, nə edirəm? Hərdən nəyisə lazım olur qızlar və saxlamışam. Əslində birinci bunları yığanda fikirləşirdim ki, bəlkə mənim işimdə nəsə bir podelka düzəldəndə lazım olacaq, əl işi düzəldəndə. Ona görə hələ qalıb. Arada nəyisə lazım olur, belə də qalıb mənə maneçilik eləmir deyənəm. Düşünürəm ki, hələ qalsa heç nə olmaz və nəsə bir şey fikirləşib düzəldəcəm onlardan. Qızlar, artıq deməli bitirdim və məndə qalır bircə soba və mikrodalğanı silmək. İndi isə sobadan başlayıram. Burada da o Faberlikin vasitəsilə silirəm. Əgər əslində Faberlik vasitəsini əvvəlcədən bilsəydim, tanısaydım, bu mənim sobam bugünə düşməzdi. Bu sobada köhnə ləkələr var, hansılar ki, artıq gördüyünüz kimi biraz bu kuxna üçün olan sürtkəşlə də sürtürəm, amma keçmir. Amma əvvəlcədən bilsəydim, belə bugünə düşməzdi, belə deyim. Çünki bu vasitə çox gözəl yağları aparır. Hər dəfə nəsə bişirib bununla silsəydim, yağlar qalmazdı.
Amma ki heç olmasa da həftədə bir dəfə silsəz, bundan yağlar qalmaz. Kim təzə alıbsa sobasını mütləq və mütləq əgər istəmirsə ləkələnsin, bunu edə bilər. Amma mən artıq bunu gec tanıdım və gec oldu. Amma mikrodalğama bunu eləyirəm qızlar və çox köməkli edir. Mikrodalğanın içi elə bil ki təzə alınmış kimidir. Elə bilmişdim ki, hər şeyi bitirmişəm şkafları, amma siz deməyin bu qalıbmış, bunu da indi bitirəcəm. Burada isə nə elədim qızlar? Deməli belə məndə var idi paltar yuyan vasitədən gördüyünüz kimi qablar 4 dənə idi. Bunların içinə belə ayrı-ayrı qoydum. Əlcəyimə fikir verməyin, əlcəklər artıq dözmədi. Bilirsiniz, bu mətbəxi yığışdıranacan neçə əlcək dəyişmişəm, dəhşət. Və sonunda da mənim mikrodalğam bu günə heç düşməmişdi. İçində nələr var idi. Həm düyülər, həm qoğallar, hər şey buradaydı. Çünki bu aralarda çox istifadə olunur və buranı təmizləməyə çatdırmamışdım. Bu mikrodalğanı da həftədə bir dəfə silirəm mütləq. Çünki istəmirəm ki, çox pis hala düşsün. Sonra silmək daha çətin olur. İndi gördüyünüz kimi bu Faberlic vasitəsilə buranı siləcəm və tərtəmiz olacaq. Elə bil ki, təzə alınmadı. Qızlar, bunu mənə çoxdan elə məktəbdə işləyəndə mənim valideynlərim 8 manata neçə ilin söhbətindəyim sizə, bir 20 ilin söhbətidir. Mənə 8 manata bunları hədiyyə etmişlər və onda fikirləşmişdim ki, öz evimə köçəndə bunlardan çay içəcəm və unudub qalmışdı bu bilə. Köçəndən sonra artıq 4 ildir ki, öz evimə köçmüşəm, amma bunları istifadə etməyə, çıxartmağa unutmuşdum. Belə bir boş qablar da var. Ola bilsin ki, artıq bunlar heç dəbdə deyil, amma belə çox gözəldilər. Amma söz vermişdim ki, onda heç gözləmirdim ki, ümumiyyətlə belə öz evimə çıxacağım, amma bunu vizualizasiya etmişdim və gördüyünüz kimi alınmışdı və istəyirəm ki, indi bunları çıxardım. Bu bayramda bunlardan çay içim. Artıq korobkası da köhnəlib görürsünüz. Təşdə bunları mütləq və mütləq çıxardıb istifadə etmək lazımdır. Yoxsa tozlanıb qalıbmış burada. Üstündə yazıb ki, Swarovski kolleksiyasındandır. Və üstündə belə daşları var. Əslində o qədər daş-qaş xoşlayan deyiləm mən. Asobina paltarda, ayaqqabıda və qablarda, amma zövqlər müxtəlifdir. Bunu vaxt mənə hədiyyə etmişlər. Mən də söz vermişdim ki, bunda içəcəm və mütləq bunları istifadə etməliyəm. Beləliklə qızlar, sizə göstərmədən, amma pəncərələri də sildim, bitirdim. Çox yoruldum bu 2 günü. Çünki dünən bir 2-3 saata yaxın burada oldum. Bugün də 2-3 saata yaxın burada oldum və çox yorucu oldu mənə bu. İndi isə pərdələrim də burada. Gördüyünüz kimi yuyulur. İndi yuyulsun və sərəcəm, yer edəcəm. Burada da bu qədər paltar məni gözləyir. Burada isə qabları, bugünkü qabları, bu mənim keks qabımdır, qoyun. Çoxdandır istifadə olunmayıb qalmışdı. Çıxartdım ki, bəlkə keks eləyim. Bu tez aldığım qablarda onları da yudum, qoydum belə. Beləliklə qızlar, işlərimi bitirmişəm. Bir gözləyirəm ki, pərdələr də təmizlənsin. Və hamısını sizə göstərəcəm nəticə. Qızlar, o günə belə bir güllər almışdım. Bunlar əsl tülpanlara oxşayır, görürsünüz. Ümumiyyətlə mən təbii gül xoşlayıram, süni gül xoşlamıram, amma bunlar çox oxşayırdılar təbii, ona görə istədim ki, alım. İstəyirəm burada belə qoyum, bu qaba kuxnya üçün, bu qabda isə istəyirəm otaq üçün qoyum. Belə, buna istəyirəm qırmızı qoyum. Hələ ki mənim kamerada deməli batareyası söndü. İndi onu zaryadkaya qoyacağım. Biraz da istirahət edəcəm. Artıq 2 saatdır ki bu kuxnadayam. Amma hələ yığışdırıb bitirə bilməmişəm. Bunları yəqin biraz balacalaşdıracağım. Bunlar isə məncə burada çox gözəl görünür. Azaldım düzdür 5-5. Amma bunlar məncə yenə də burada yaxşı görünür. Amma bunlar məncə çox uzundur. Bunları yəqin qatlamaq olar belə. Qatlayaram buradan. Belə qoyaram ki, biraz balacalaşsın. İndi düzəldib baxarıq necə olacaqsam. Burada yəqin özünüz də görəcəksiniz qızlar, səhvə yol vermişəm. Bu güllər artıq bayaqları bunları gördünüz stolda, qonaq otağında. Əslində bu kadrı əvvəl çəkmişdim, amma sonunda yadıma düşdü ki, bu video əlavə edim. Ona görə axırda əlavə etdim və belə 2 dənə vazada buket alındı. Sizcə qəşəng alınıbmı? Rəylərdə yaza bilərsiniz ki, necədir sizin üçün. Mənim çox xoşuma gəldi. Biri qalacaq mətbəxdə, biri də qonaq otağında stola qoyacağam. Bugün aldığım güllərdən də birini istəyirəm bir müddət burada saxlayım. Hələ ki üstündə gülü var, qəşəng görünsün. O birisini də istəyirəm hələ ki bura qoyum.
Qəşəng görünür burada. Belə, hələ ki belə olsun. Bir müddətdən sonra yəqin ki başqa bir yer tapacağam bu gülə və mütləq qabını dəyişəcəm. İstərəm biraz öyrəşsin bizim evimizin ab-havasına, sonra isə dəyişəcəm. Qabını ağ rəngdə eləyəcəm və onda baxarıq ki yerini hara qoyacağam, harda olacaq. Bugün istəmirəm sulayım eləyim, qoy biraz özünə gəlsin, amma yarpaqları çox çirklidir. Sonra bunları hamısını yuyacağım çünki nəmləndirsəm bugün yəqin ki bunu sulayıblar, belə olub. Ona görə alanda da mənə dedi ki, hələ sulama. Ona görə hələ vurmayacağım, qoy xarab olmasın. Çünki çox sulasam xarab olar, birdən qorxuram. Bunlar da çox xoşuma gəldi. Qızlar, artıq hər şeyi bitirdim və istəyirəm sizə işimi təhlil verib, belə deyim. Bu bizim xaladelnikimiz. Xaladelnikin içini təmizləmədim bu dəfə, düzünü desəm. Çünki bu yaxınlarda təmizləmişdim, ancaq üstünü təmizlədim. Bu mənim sobam. Sobamın üstü görürsünüz parıldayır və hər yer qəşəng təmiz oldu. Qızlar, sizə deyə bilmirəm ki, nə qədər xoşbəxt oldum ki, hər yer təmizdir. Hər yer təmiz olanda mənə elə gəlir ki, aldığım nəfəsim belə, havam təmizdir və çox sakit oluram, belə rahat oluram. Bilmirəm sizdə necədir, amma mən çox xoşlayıram ki, hər yer təmiz olsun. Beləliklə demək olar ki, kuxnanı hər yerini təmizlədim və hər bir küncü təmizdir. Güllər də çox xoşuma gəlir və nəhayət ki, bunu bacardım bu 2 gün ərzində. Çox çətin olsa da, amma bunu eləyib bitirdim. Pərdələrim də artıq təmizdir, asmışam yerinə və belə çəkəndə qaranlıq düşür. Çox təəssüf ki, çünki başqa cür buranı çəkə bilmirəm, oradan işıq düşür. Və demək istəyirəm ki, hər birinizə çox sağ olun ki, sonuca məni izlədiniz, sonuca mənimlə oldunuz və əgər hələ də abunə olmamışsınızsa, abunə olmağı unutmayın. Mən isə sizinlə sağollaşıram və inşallah tezə vloqlarda görüşərik.